Marşrut yolunun tam kənarında. Sizlərə dəyərli izləyicilərimiz, əmlak satış bazarında olan ən ucuz evləri təqdim edirəm. 2 mərtəbəli, 4 otaqlı, kupçalı ən ucuz evlər. Masazır qəsəbəsində, marşrut yolunun tam kənarında, əsas prospekt yoldan cəmi 200 metrlik məsafədə. 80 minə, 85 minə, 90 minə. 4 otaqlı evlərin içərisində magistral yola ən yaxın, ən ucuz kupçalı evlər. Asfalt yolun kənarında, qazı, suyu, işığı, kanalizasiyası olan, bütün kommunal xətləri daimi olan bir yerdə, hündür ərazidə, rahat marketin yaxınlığında mükəmməl bir qiymətə, çox sərfəli bir qiymətə, həqiqətən də əla bir evləri təqdim edirəm ki sizə. Birinci evimizin qiyməti 90 min manatdır. Daxilində hardasa 3 günlük iş qalır ki, ev tam yekunlaşsın. Son tamamlanma işləri gedir. Birinci evimizin qiyməti 90 min manata. Soldakı evlərimizin qiyməti 85 min manata və sağdakı evlərimizin qiyməti isə 80 min manatadır. Bu təklifdən yararlanın. Nağd şəkildə satılır, real alıcılarla qiymətli indirim olacaq. Baxın, marşrut yolunun tam kənarı. Əsas prospekt yoldan cəmi 200 metrlik məsafədə. 569 və 535 evin tam qapısının önündən keçir. 525 də 200 metrlik məsafədədir. Tez satılacaq bu evlər, çünki bu ərazidə nəinki 4 otaq, 3 otaqlı ev bu qiymətə tapmaq çox çətindir. 85 min manata həyətinə avtomobil daxil ola bilən 4 otaqlı evlər, 80 min manata isə baxın belə bu cür 4 otaqlı evlərimiz vardır ki satışda. Həqiqətən çox münasib bir qiymətdir və real alıcılarla da endirim olacaq. İşığın sayğacı gördüyünüz kimi qoyulub, qazın xətti çəkilib. İndi bu yaxınlarda qazın sayğacı da inşallah qoyulacaq. Sənədimiz kupçadır. Dama çıxış var. Qoşa daşla tikilib. Bir maşın da həyətə tam rahat şəkildə daxil ola bilir. Bu evimiz 85 min manatdır. Proyekt baxımından demək olar ki, evlərin hər biri eyni ölçüdədir. Sadəcə olaraq aboyun rəngi fərqlənə bilər. Sadəcə həyətyanı sahəsinə görə qiymətlər dəyişilir. Kombi üçün yer burada nəzərdə tutulub. Bütün sistem hamısı çəkilib, hazır vəziyyətdədir. Döşəməsi laminatdır. İkinci mərtəbəyə qalxan taxta pilləkənləri, burada qonaq otağı və burada isə mətbəxdir. Bu evin ən gözəl üstünlüklərindən biri nədir? Yəni yola yaxınlığı, kupçalı olmağı, qiymətinin münasib olmağı, yolu asfalt, marşrut yolunun kənarında olmağı bir yana, yəni belə evlər, ucuz qiyməti olan evlərdə çox yəni nadir hallarda olur ki, pəncərələrin hamısının qabağı açıq olsun və evin sağı da, solu da açıq olsun. Çox gözəl bir evdir. Proyekti yəni elə verə bilər ki, bütün otaqlara işıqlı pəncərəsi var. Qonaq otağı, kombi xətti, kondisioner, TV xətti hamısı öz qaydasında çəkilib. Bu evimizdə təmir tam yekunlaşıb. Sözümə inanın, yəni həqiqətdir. Bu qiymətə belə ev çox çətin tapılır bu ərazidə, çox çətin. Yola, məktəbə, marşruta, aptekə, dükana, bazara, bağçaya yaxındır. Evlər də hamısı kubiklə tikilib. Baxın, başında kəməri, ortası monolitdir. Yəni tikilişə dair heç bir qaranlıq yeri yoxdur bu evdə. Həqiqətən də gözəl təklifdir. Gəlin, çünki bu evlər səmimiyyətimə inanın ki, tez satılacaq. Yəni tez satılacaq, yerləşmə yeri çox super idealdır. İkinci mərtəbədə də bizdə 3 yataq otağıdır. Qalxaq onları da göstərim sizlərə. 80 minə, 85 minə, 90 minə ucuz 4 otaqlı evlərdir. Pəncərələrin hamısının qabağı açıqdır. Bura desk otağıdır, uşaq yataq otağıdır. Otaqların ölçüsü də superdir. Yəni istənilən yataq dəsti yerləşə bilər. Balkona çıxışı var. Burada da evimizin digər bir yataq otağıdır. Aboylar da çox gözəl, səliqəli, açıq tonlu təmir materiallarından istifadə olunub. Razılıq əsasında aksesuarlar da quraşdırıla bilər. Sağ olun, salamat qalın.